Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala Rasulillah wa ala alihi wa ashabihi ajma'in. Rabbishrah li sadri wayassir li amri wahlul 'uqdatam min lisani yafqahu qawli amami. Tamam, ikinci mövzumuz təvəssül haqqında olacaq. Təvəssül nədir və həmçində təvəssülə aid Qurani-Kərimdən, həmçində sünnədən dəlillər və sonda isə qadağan olunmuş təvəssül, onun növləri barəsində danışacağıq. Təvəssül lüğəvi mənada ümumiyyətlə yaxınlıq deməkdir. Amma vəsilə isə alimlər buyurur ki, insanı istəyinə çatdıran şeyə vəsilə deyilir. Vəsilə barədə Uz Allah buyurur ki, ey iman gətirənlər Allahdan qorxun və ona yaxınlaşmaq üçün vasitə axtarın. Əbayani İb təfsirində İbn Cərir Rəhimullah buyurur ki, Allahın sizə qadağan burduqları və əmr etdikləri ilə Allah subhanə və təala izabət edin. Və bu da yalnız itayət ilə mümkündür. Həmçinin Allah subhanə və təala ayət-ekərimizin davamında buyurur ki, vasitə axtarın. Yəni Allah subhanə və təaladan onun razı qaldığı əməllərlə Allah'a yaxın olmağınızı tələb edin. Yəni burada diqqət ediləsi məqam yalnız Allahın razı qaldığı əməllərlə Allah'a yaxınlaşmaq lazımdır. Təvəssülün şəri mənası isə, yəni təvəssülün dindəki mənası odur ki, yəni Allah Sübhana və Taala-ya onun əmr etdiyi formada yaxınlaşmaq. Əmr olunmuş formada Allah'a yaxınlaşmaqdır. Deməni təvəssül əmr olunmuş formada edilməlidir. Yəni bu əməl hər hansısa bir insanın ağlına görə, fikrinə görə və yaxud da öz sövqünə görə deyil, təvəssül bu aməl Allahın yaxınlaşmağı yalnız və yalnız Quran və sünnədə gələn dəlillərlə mümkündür. Yəni insan beləcə dualarında Allaha onun və peyğəmbərlərinə buyurduğu kimi yaxınlaşır. Yəni təvəssül Allahın yaxınlaşmağı hər halda insanın yüzü suyu hürmətinə və yaxud da məqamı hürmətinə, zati hürmətinə edilmir. Yəni Quran və sünnə bizə nəyə buyurubsa, təvəssül o formada edilməlidir. Nəzə şəAllah Sübhana və Taala az öncə qədətdimiz ayətə buyurur ki, Allaha vasitə axtar, yəni Allahın razı qaldığı aməllər. Allaha yaxınlaşmaq lazımdır, Allaha vasitə axtarmaq lazımdır. Amma qadağan olmuş şeylərlə insan Allah'a heç vaxt yaxınlaşa bilməz. Və həmin səndə başqa ayət-i-kərimədə Allah azza və cəla buyurur ki, "Olar ey kəllədinə dua edirlər, bətağun ila rəbbihimül vəsîlə." Onların Allahdan başqa dua etdikləri belə Onlar özləri bir Allaha vəsilə axtarırlar. Əyyuhum aqrabu kim Allaha daha yaxın olacaq deyə. Wayarjuna rahmetahu və onun rəhmatını ümid edə və əzəbə, onun əzabından qorxullar. İnne azab rabbike kana mahzura. Həqiqətən də Rəbbinin əzabından qorunma gərəkdir. Deməli bu dəlillər hamısı bu qeyd etdiyimiz bu iki ayət-ə-kərimə hamısı xəta olan yerində düzgün gətirilməyən dəlillərdir. Çünki dinimizdə bu təbəssüm əmr olunmuyor. Kiminsə zati ilə və yaxud da kiminsə o üz üzüsüyü hürmətinə və yaxud da kiminsə məqamı hürmətinə bu kimi şeylər dinimizdə əmr olunmuyor və dinə əmrləndən yalnız və yalnız Allah subhanə və təlan razı qaldığı əməllərlə ona vaxta axtarmaq lazımdır. Və inşallah gələn növbəti dərsimizdə yəni şübhələrə cavab verəcək. Amma bu gün dedik ki, əsas mövzumuz yəni növlərinə bağlıdır və həmçinin qadağan olmuş təvəssül haqqında olacaq. Təvəssülün növlərindən Quran və sünnədə dəlil e, sabit olan növlərdən birinci növü e, hamımızın məlum olduğu kimi Allahın ad və sifətləri ilə ona yaxınlaşmaq. Yəni məsələn e, insan deyir ki, "Allahım, sən Rəhman və Rəhimsən, mənə rəhmət" və ya "Allahım, sən bağışlayansan, mənə bağışla, Allahım, sən əf edənsən" Mənə fəvət. Yəni bu formada hər ismindən sonra ona aid olan sifət ilə Allah Sübhana və Teala-ya dua edir. Yə bu buna da dəlil. Allahu əzə vəcə ilə buş və lə iləhə ləsməul hüsna fədu'uhu biha. Gözəl adlar Allahə məxsusdur və o adlar ilə Allahə dua edin, onu çağırın. Yəni bu adlar ilə Allahə yaxınlaşın. Yəni burada adlar gəlməsi keçir, lakin bizdə hər bir adın özünə xas bir sifəti var. Yəni bu adların altında həmçinin sifətlər də daxildir. Yəni ad və sifətlər ilə Allah'a yaxınlaşmaq. Ad və sifətlər ilə Allah'a yaxınlaşmaq haqqında dəlil isə Ammar ibn Yasədən gələn hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurdu ki: "Allahım, bi ilmikəl geyb və qudratikə alal xalq." Allahım, kəybi bilməyinlə və həmçinin yaratma qudratınla səndən diləyirəm ki, yaşamağın Mənim üçün xeyirli olduğunu bildin qədər məni yaşat, ölümün də mənim üçün daha xeyirli olduğunu bildikdə isə məni öldür. Və digər hədisdə Abdullah ibn Masuddan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər bir kəsə üzüntü, kədər, ağrı, acı üz verərsə və desə ki, "Allahım, mən sənin qulun, qulunun oğlu, kölənin oğluyam və çəkilim sənin əlindədir." Paramda verdin hökm yerinə yetən və yazdığın talis ədalətlidir. Allahın bütün adları ilə hansı ki sən o adlarla özünü adlandırmısan və yaxud da o adları məxluqatından kiməsə öyrətmisən və ya o adları sən kitabında nazil etmisən və yaxud da o adlardan bəzilərini sən öz, öz yanında saxlamısan hansı ki o adlardan xəbəri olmayanlar var. Səndən diləyirəm ki Qur'an qəlbimin baharı Sinəmin nuru et və üzüntünün, kədərimin aradan qalxması üçün səbəb et. Və əgər qəlbu duanı edərsə, Allah Subhanahu va Taala onun kədərini sevinci ilə, fərəh ilə əvəzləyər. Deməli, bu hədisdə də biz gördük ki, Allahın ad və sifətləri ilə Allah'a yaxınlaşmaq var idi. Və ikinci növ təvəssül isə salih əməllər ilə Allah'a yaxınlaşmaq. Yəni məsələn, insan deməsə ki, Allahın sənə olan imanın, sənə olan sevgin, peyğəmbərinə olan tabeçiliyinə görə məni əf etməni bağışla. Və buna da dəlillər Qurani-Kərimdən Allahu əzə vəcəllə buruş ellədinə yəqulun, "Rəbbənə innən əmənə." Onlar deyirlər ki, ey Rəbbimiz, biz iman gətirdik. Həqiqətən iman gətirmişik. "Təqəfərlənə zunəbənə və qinə əzabənə." Bizim günahlarımızı bağışla və bizi cəhənnəm atəşindən qoru. Başqa ayət-i-kərimə də var. İnne huve kana fariqun min ibadi yaqulun bəndələrindən bir dəstə deyərlər ki, "Rabbena amanna, ey Rəbbimiz iman gətirmişik, fəğfir lənə və rəhəmnə, bizi bağışla, bizə rəhmət ver, əntə xeyrur-rəhimin, sən rəhəm edənlərin xeyrlisən." Deməli, burada əsas məsələ əsas toxunacağımız yernədir. Yəni bu insanların imanları ilə Allahın yaxınlaşmaları idi, hansı ki, bu iman İman özü salih əməllərdən sayılır və qəlbi əməllərdən sayılır. Və burada da dəlil var ki, insan öz salih əməli ilə Allah'a yaxınlaşa bilər. Və həmçində başqa ayət-kərimədə Allah عزوجəllə buyurur ki, "Rabbena amanna bima anzelt, ey Rabbimiz nazil etdiyinə iman gətirdik və ittiba an-rasul, peyğəmbərə tabe olduq. Faqtubna ma'a şehidin bizi haqq'a şahid olanlarla bir yerdə yaz." Yəni biz bu ayət-kəriməyə baxsaq, burada İnsan həm öz daxili və xarici əməlləri ilə Allaha təvəssül etdi. Daxili əməllərindən onun iman gətirməsi və həmçinin xarici əməli isə peyğəmbər sallallahu əleyhi və səlləmə tabetliyi idi. Və sünnədən dərilisə bunu bir gün Allah rəsulullah sallallahu əleyhi və səlləm görür ki, bir kişi Allaha belə dua edir. Allahım, səndən başqa haqq ilah yoxdur. Sən möhtəçsizsən, sən doğmamısan, doğulmamısan və sənin heç bir tayin bərabərinin yoxdur. Və həmən kişi ə, bunlar ilə Allahdan istədikdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, həqiqətən də o Allahın ən uca adları ilə istəyib, hansı ki o adlarla istənildiyi zaman həmin insanın istəyi ona verilir və duasına da cavab verilir. Deməli burada həmən kişinin salih əməli tövhdi, təsdiq və iqrar etməsində idi və həminsinə Allah subhanə və təala onu ən gözəl sifətlərlə vəsfilləndirməsi idi. Yəni burada iki salih əməl yenəcəm oldu. Həm qəlbi e, əməl və həmçinin də insanın xarici əməli. Qəlbi əməli e, təvhidin təsdiqi, xarici əməli isə insanın dili ilə e, Allahı tərifləməsi oldur. Həmçinin növbəti dəlillərdən məşhur 3 e, kişinin hadisəsi, hansı ki, onlar e, mağarada olurlar Peyğəmbər sallallahu əleyhi və səlləm Onlar arasında bizlərə xəbər verib, onlar keçmiş əmətlərdən olan kəşflər eddilər və bunlar ə, bilirsiniz ki, mağaraya daxil olurlar və orada gecələmək istədilər, lakin mağara, mağaranın ağzı örtülür böyük bir ə, qaya parçası ilə və onlar oradan çıxa bilmirlər. Və onlar deyirlər ki, bizi buradan ancaq salih əməllərinizlə Allahə edilən dualar xilas edə bilər. Və onlardan birincisi öz salih əməlini xatırladır. Hansı ki deyir ki, Allahım, mənim çox qoca valideynlərim var idi. Deməndir, yeməyi həmişə birinci onlara verirdim. Mən xüsusən də südü həmişə birinci onlara verirdim. Lakin bir gün gəldim, gördüm ki, onlar yatıblar və onlar tam yuxudan qalxana qədər mən onların yanında durub gözlədim. Onlar yuxudan qalxanda ilk yemək verəcəyim şəxslər mənim valideynlərim, valideynlərim oldu. Ədşə Allahım əgər mən bu əməli sənin rızanı qazanmaq üçün etmişəmsə bizi buradan xilas elə. Və e, təbii ki o mağaranın ağzına olan qaya parçası bir balaca aralanır. Laşonlar oradan yenə çıxa bilmirlər. Və sonra isə ikinci şəxs başlayır öz hadisəsini danışmağa və deyir ki, "Allahım, mənim deyir bir əmim qızı var idi. Mən ona hamdən çox hiss edirdim. Bir gün deyir, bəlk deyir Ə, yəni quraqlıq vaxta gəldi, ə, məhsul qıtlığı başladı və bu vaxtdır o mənim yanıma gəldi və məndən 120 tənalar pul istədi. Mən də ə, özünü mənə təslim etməsi üçün, yəni və onun mənimlə yaxınlaşdırması üçün ona bu pulu verdim. O da razılaşdı və artıq ona yaxınlaşdırmaq vaxtında ərəfəsində Həmen o qız, həmin qız mənə dedik ki, Allahdan qorx və e, qanunu nikah olmadan mənim bacılığımı pozma. Bunu sənə halal etmərəm. Və sonra isə artıq mən deyir, onun bu sözündən sonra ondan uzaqlaşdım və verdiyim qızları da geri götürmədim. Allahım, əgər mən bu işi sənin rızana layiq olmaq üçün etmişəmsə, bizə düşdüyümüz bu çətinlikdən xilas edər. Və qaya bir qədər Iı, təbii ki, aralanır. Onlar yenə oradan çıxa bilimlər. Və onlardan üçüncüsü deyir ki, Allahın mənim ıı, bir nəsə adamı var idi, hansı ki, mən onu işə götürmüşdüm. Hamısının haqqını vermişdim, yalnız onlardan birinin haqqını verməmişdim. Və onun pulunla, yəni malımı, mülkümü çox almışdım. Və bir gün həmin o hansı ki, onun pulunu verməmişdim, bir nəfər qalmışdı. O mənim yanıma gəldi və dedi ki, "Ey Allahın qulu, haqqımı ver." Və mən də dedim ki, Gördün bu dəvələr, inəklər, qoyunlar, bütün bu sürülər hamsanın haqqındandır. Və o tərcümə ilə dedi ki, mənə ələ salırsan. Və mən də dedim ki, xeyr, sən ələ salmıram. Və sonra isə artıq o onların hamısının, məno dəvələr də, inəklər də, qoyunlar da hamısını götürüb aparır və heçsə saxlama. Və mən bu insan deyək, Allahım, əgər mən bunu sənin rızanı ətmişəmsə, bizi buradan xilas elə. Və sonra ə, yəni qaya artıq tamamilə o mağaranın ağzının aralanır və nəhayət onlar hamısından çıxıb gedirlər. Və bu da bu üç kişinin öz salih əməlləri ilə Allah'a yaxınlaşmasıdır və bu əməllər ilə Allah'a dua etdilər və Allah zəvacı onları oradan xilas elədi. Və təvəssülün 3-cü növü isə salih insanın duası ilə Allah'a yaxınlaşmaq. Yəni məsələn, insan çətin, ağır bir vəziyyətdə olur və bəla müsibət onun başdan gəlir. Və bu insan özünü Allahın yanında, Allah qatında günahkâr və asi birisi kimi hiss edir və bunu düşünür. Və dua üçün başqa bir salih insanın yanına gedir, hansı ki, o insan təqvalı və fəzilət sahibi və ondan tələb edir ki, onun növbəsində Allah'a dua etsin. Təbii ki, bu insan sağdır və qadirdir. E, həmçində salih birisidir. Və həmin bu insan salih insan ibadətdə, itaatində möhkəm olan birisə onun üçün duadır. Və qeyd etdiyimiz bu təbəssürlə isə Qurani-Kərimdən olan dərin Allah azza və cəlala buyurur: "Vəlâu ennahum izzaləmu anfusahum ca'uk, fastaghfirullaha wastaghfiru lahumur-rasul, lawajadullaha tawaban rahima." Əgər onlar özlərinin üzr mətidikləri vaxt sənin yanına gəlib Allahdan bağışlanma diləsəydilər və peyğəmbər də onlar üçün bağışlanma diləsəydi və görərdilər ki, Allah tövbələri qəbul edən və rəhimlidir. Deməli, burada Allah azza və cəllə bizə özlərinin günahları ilə üzünmədənlər barəsində danışır. Hansı ki, onlar peyğəmbərin yanına gəlir və Allahdan peyğəmbərdən diləyirlər ki, o onlar üçün Allahdan istighfar edəsin. Təbii ki, bunlar hamısı Peyğəmbər sallallahu əleyhi və səlləm zamanında idi. Allah rəsulullah sallallahu əleyhi və səlləm sağolluğu bir vaxt idi. Bunları Peyğəmbər sallallahu əleyhi və səlləm ölməndən sonra etmək təbii ki, dinimizdə icazəli deyil. Nə Peyğəmbər sallallahu əleyhi və səlləm, nə hər hansı bir salih insanın qəbrinin yanına gəlib ondan diləmək ki, o həmin insan üçün Allahdan bağışlanma diləsin. Bunlar hamısı dinimizdə icazəli olmayan əməllərdəndir. Və həmçində buna başqa bir dəlil Yaqub peyğəmbərin əddəssəci hansı ki övladları ona deyirlər ki bizim üçün Allahdan bağışlanma dilə qalu ya abana stəğfir lana zunubana ey atamız günahlarımızdan bizim üçün bağışlanma dilə inna kunna xatiin haqa tan biz xəta etmişdik və yaqub peyğəmbər də dedi ki qale saufi astəğfiru lakum rabbi man rəbbimdən sizlər üçün bağışlanma istəyəcəyəm innəhu vel gəfur rəhim Həqiqətən də o bağışlayandır və rəhmdandır. Və bu ayət-ekrəmdə də ə, dəlil, yəni Yusuf peyğəmbərin qardaşlarının atasının yanına gəlməsi idi ki, onlarsa Allahdan bağışlanmaq diləsin, onlarsa Allahdan əfv diləsin. Və burada da təbii ki, onun övladları atası sağ olduğu vaxt ondan dua istərdilər ki, onlar üçün Allah ataları dua etsin və şunlardan və sahabelərin əsərlərindən dərir isə hansı ki, qeyd etdik, salih insanın duası ilə Allah'a yaxınlaşmaq. Əməşur hə hədisi Ənəs ibn Məlikdən gələn hədisdə bilirsiniz ki, bir gün peyğəmbər sallallahu ələmsə vaxtında ə, çox gözlü bir quraqlıq olur. Və Allah rəsulullah sallallahu əleyhi və səlləm cümə günü xütbə verdiyi zaman bir kişi ayağa qalxır və deyir ki, "Ey Allahın elçisi, ey Allahın peyğəmbəri, həqiqətən də qəçinlərimiz və hər bir şeyimiz halaq oldu və Allahdan diləyir şey Allah Sübhana və Taala bizlər üçün yağış yağdırsın. Və Allah Resulü sallallahu əleyhi və səlləm əllərini göyə açır və peyğəmbər sallallahu əleyhi və səlləm Allahdan yağış diləyir və yağış duası edir. Və beləliklə artıq Məddinə yağış yağır. Və bu yağış ta 1 həftəyə qədər çəkir. 1 həftəyə qədər uzanır və artıq növbəti cümə günündə də bir nəfər yenə yəni peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni yağışın çoxluğundan artıq evlərimiz dağıldı və məhv oldu və Allah'a dua et ki, yağışı saxlasın. Və peyğəmbər sallallahu bu məqamda təbəssüm edir və sonra isə dua edir ki, həvaləyəne vələ əleynə. Allahım ətrafımıza, üzərimizə deyil. Və artıq sonra isə artıq o buludlar Mədinənin ətraf tərəflərinə çəkilməyə başlayır. Və bu Allah elçisi sallallahu əleyhi və səllə ilə baş verən hadisə idi. Ə, sahabələrin əsərlərindən isə ə, bu da məşhur hadisə Ənəs ibn Məkkətdən gələn hadisədə Ömər ibn Xattab radhiyallahu anhu yenə ə, yağış yağmadığı vaxt, o quraqlıq olduğu vaxt ə, Abbas ibn Əbdülmuttalibin yanına gedir və ondan tələb edir ki, yağış yağması üçün dua etsin. Ümer rəziyallahu anhu buyurur ki: "Allahım, bizdir bundan qabaq sənə peyğəmbərimiz ilə yaxınlaşırdıq və indi isə sənə onun əmisi ilə yaxınlaşıırıq və bizə yağış endir." Və sonra isə onların üzərinə yağış endirdi. Yəni Ümer rəziyallahu anhu burada buyurur ki, biz sənin peyğəmbərin sağ olduğu zaman biz onu qəsd edib ondan istəyərdik ki, bizlər üçün dua etsin və onun duası ilə Allahın yaxınlaşırdı. Artıq onun ölümindən sonra isə bu mümkün olan bir şey deyil. Yəni peyğəmbər sallallahu əleyhi və səlləm öldükdən sonra ondan hər hansısa bir dua istəmək icazəli deyil. Və indi isə onun əmsi ilə sənə yaxınlaşırıq, sənə üst tuturuq. Və ondan tələb edirik ki, bizlər üçün sənə dua etsin. Yəni bura da onlar nə Peygəmbər sallallahu əleyhi və səlləmə, nə Abbasın üzüsüyü hürmətinə, nə onların məqamı hürmətinə, nə də zatı hürmətinə Allahdan heç nə diləmədilər, əksinə. Hər iki halda da Peygəmbər sallallahu əleyhi və səlləm sağ olanda da, Abbas rəziyallahu anhu sağ olanda da ikisindən də gedə dua tələb etdilər. Və təvəssülün 4-cü növü isə insanın öz halını, öz durumunu xatırladaraq Allahın yaxınlaşması. Yəni insanın dua edənin öz çətin durumu ilə Allahı olan mühtəzllığı ilə Allah'a yaxınlaşması və buna da dəlil Musa peyğəmbərin hadisəsi hansı ki o iki qadına su verəndən sonra Musa peyğəmbər öz halını Allah'a xatırladır. Və Allah azza və cəla Musa peyğəmbər barəsində belə ki Fəsəqaləhuma thumma tawalla ila zill. E Musa onlar üçün yaxınlardakı bir quyudan su çəkib qoyunlarına su verdi, sonra isə kölgəyə çəkildi. Və dedi ki: "Rəbbim, Rabbi, ərəbbim, inni ləmä anzəltə əliyə min xeyr faqir. Mən sənin mənə nazil edəcəyin xeyirə muhtacam." Və Musa peyğəmbər doğrudan da burada çətin bir vəziyyətdə idi, çətin halda idi və bu halını Allahı xatırladaraq buyurdu ki: "Allahım, mən sənin endirəcəyin, verəcəyin xeyirə muhtacam." Həmçinin Zəkəriya peyğəmbər, "Rəbbim, Ey Rabbim, in ki vəhnam uzaqım mənə və başıma ağarmış saçlar çıxdı. Və mən sənin şəfqətli Rabbimə dua etmədim. Qəlbim boşalır, başım ağarır. Ey Rabbim, sənə dua etməklə heç vaxt ümid görməmişəm. Yəni nə dua etmişəmsə, həmişə dualarım qəbul olub. Yəni burada da baxsa Zəkrəya peyğəmbər öz azizliyi ilə, zəifliyi ilə Allah'a yaxınlaşdı və duanın ikinci tərəfində də və həmişə Zəkirə peyğəmbər ayət-ekərmənin sonunda da yenə Allah'a e, yaxınlaşaraq buyurdu ki mən heç vaxtı sənə etdim dua ilə bədbəxt olmamışam. Heç vaxtı namid olmamışam. Həmişə sənə olan, sənə qarşı olan zənnim həmişə gözəl olub. Bilmişəm ki, sən duaları qəbul edənsən, duaları eşidənsən. Və sonda isə Allah subhəna və təala Zəkirə peyğəmbərə e, gözəl oğlu olan Yahyanı nəsib edir. Yahyanı ona göndərir. Və sonra isə batıl təvəssül, qadağan olunmuş təvəssül onun növləri. Ümumiyyətlə batıl təvəssül odur ki, Quran və səhih sünnədə bu əməlin təvəssül olması barədə heç bir dəlil gəlməmişdir. Qadağan olunmuş təvəssül, batıl təvəssül 2 növdür. Birinci növ odur ki, dinimiz, şəriətimiz bu vasitənin qadağan olduğunu qoyur. Məsələn, Allah'a ortaq qoşanların şəriş qoşanların öz ilahaları ilə yaxınlaşması, təvəssül etməsi. Bunu da dəlilin uca Allah subhanahu va taala buyurur ki: "Əlləzinin ittəxədu min dunihi awliyâ amâ na'buduhum illə liqarribûna ilallâhi zulfâ." Yəni onlar deyirdilər ki, biz onlara yalnız bizi Allahın yaxınlaşdırmaq üçün ibadət edirik. Və ikinci növ qadağan olmuş təvəssül isə e, məxluqların zaltı ilə edilən təvəssüldür. Yəni məsələn deyir ki, Allahın peygamberinlə və onun uzaltı ilə səndən istəyirəm ki mənə filan şeyi verəsən. Və yaxud da məxluqun üzü süyü hörmətinə və yaxud da məxluqun haqqına haqqı hörmətinə Allahım səndən istəyirəm ki mənə filan şeyi verəsən. Və ya məytə ölmüş birisinə üz tutub onun üçün Allah'a dua etməsini diləmək. Məsələn ölmüş birisinin qəbrinin yanına gəlir və deyir ki Allaha mənim üçün dua et ki, mənə filan şeyi versin və ya da filan şeyi məndən uzaqlaşdırsın. Və təbii ki, bunlar hamısı qadağan olmuş yaxınlaşmalardır, qadağan olmuş təvəssüllərdir. Çünki bunlara aid heç bir dəlil var idi olmamışdır. Yəni hətta bəzən bu əməl şirkə də qapaça bilər. İnsanı şirkə də daxil edə bilər. Ona görə insan belə bir əməli etməkdən özünü qorumalı, özünü çəkindirməlidir. Və inşallah gələndə şübhələr barəsində danışacağıq Allahın izni ilə. Həqiqətlə şübhələr görürsən ki, şübhə ehli dərələrini bəzən Qurani-Kərimdən gətirirlər və bəzən də hədislərdən gətirirlər. Bu hədislər özü də səhih, zəif hədislər olur, hansı ki, onlarla heç bir əməl edilmir. Və üçüncü isə sahabelərdən, təbiinlərdən əsərlər gətirlər, hansı ki, bunlar hamısı zəifdir, heç biri sabit deyil. Və dördüncü isə əqli dəlillərdir. Hansı ki, e, bununla təbəssül edirlər. İnşallah ki, bu şübhələrə gələnərsə cavab verərik. Allah subhanu və təala bizi deyinin üzərində sabit etsin. Allah subhanu və təala bizi eşidib yaxşını təbbonlardan eləsin. Subhanakallahumma qashə və la ilaha illanta tastaqriratu bilik.